Qazaxda Abey dağın ətəyindəyəm. Kifayət qədər hündür yerdir. Və burada maraqlı bir qurbangahlar aşkar eləmişəm. Bəzi videolarımda bu qurbangahlar haqqında məlumat vermişdim. Bakı ətrafında, Qobustanda belə qurbangahlar çoxdur. Lakin bura Azərbaycanın lap qərb nöqtəsidir. Və həmin qurbangahlar burada da rast gəlinir. İndi bu qurbangahlardan sizə göstərəcəm. Burada çəkiliş zamanı üstümüzə itlər hücum çəkdi. Ona görə də çəkilişimi yarımca kəsməli oldum. Bu daşın üzərində görürsünüz ki, oyma var. Oymadan da cızıqlar çıxır. Buna oxşar daşlar. Ətrafda bir neçə dənədir. Yəni görünür burada müqəddəs bir yer olub. Bəzi fərziyyələrə görə belə oymalı daşlar su toplamaq üçün istifadə olunurdu. Lakin burada elə daşlar var ki, oymaların diametri çox balacadır və bura su toplamaq və onu istifadə eləmək qeyri-mümkündür. Burada bir daşın üzərində qırmızı rəng var. Yəni bu daşın içərisində nəsə yandırıblar. Görsənir, bu daşlar mərasimlər üçün istifadə olunub. Burada bu daşlara gəlib qurbanlar qoyublar və müxtəlif ayinlər icra ediblər. Ona görə də biz bu daşlara qurbangahlar deyirik. Adətən belə yerlər hündür yerlərdə, təpələrin üzərində olur. Tanrıya, Allaha yaxın olan yerlərdə belə bir qurbangahlar qurulur. Adətən belə qurbangahların ətrafında köhnə məzar yerləri olur. Yəni qurbangahlar köhnə qəbirstanlıqlarda, ayrı-ayrı kurqanların yanında, məzarların yanında qurulurdu. Və ətrafları gəzib burada da belə bir yer axtarırdım. Çox maraqlı bir qəbir daşı aşkar elədim. Bu haqda növbəti təqdimatlarımda ətraflı xəbər verəcəm.